Videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Videonu bəyənək ki, daha çox insan xəbərdar olsun. Şərhlərdə öz fikirlərinizi yazmağı unutmayın. Çeçenistan rəhbəri Ramzan Kadırov Ukraynanın Donbas bölgəsində özünü elan etmiş separatçı Donetsk və Luqansk xalq respublikalarına dəstək verib. Konkret Az Rusiya ekibinə istinadən xəbər verir ki, Kadırov Dövlət Dumasının separatçı respublikaları tanımaq çağırışını dəstəkləyib. Mən Luqansk Xalq Respublikalarının müstəqilliyinin tanınmasının zərurliyi ilə bağlı Rusiya prezidentinə müraciət etmə qərarını tam dəstəkləyirəm, Ramzan Kadırov Telegram kanalında yazıb. Onun fikrincə, Rusiya prezidenti Vladimir Putin bunu mütləq edəcək, çünki bu sülh üçün mühüm addımdır. Rusiya tərəfindən özünü elan etmiş Donetsk və Luqansk Xalq Respublikalarının tanınması sülh yolunda mühüm addım olacaq, Kadırov deyib. Çeçenistan Respublikasının başçısı vurğulayıb ki, məhz Donetsk və Luqansk Xalq Respublikalarının müstəqilliyinin tanınması onların dünya səhnəsindəki statusunu müəyyən edəcək və uzun illər davam edən qarşıdurma və qan tökülməsinə son qoyacaq. O qeyd edib ki, Çeçen xalqı özbaşınalığın, zorakılığın və davamlı düşmənçiliyin nəyə gətirib çıxardığını yaxşı xatırlayıb. Kadırov həmçinin xarici medianı hər gün Rusiyanın Ukraynaya yeni işğal tarixi ilə bağlı dezinformasiya dərc etməkdə ittiham edib. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.